Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin fərmanı ilə 2014-cü ildə yaradılan Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi dövlət orqanı kimi azsaylı xalqların mədəniyyətinin, dilinin, inanclarının qorunması istiqamətində çox mühüm və səmərəli layihələr həyata keçirir. Multikulturalizmin, tolerantlığın, mədəniyyətlər arası və dinlər arası dialoqun qlobal səviyyədə təşviqinə öz töhfəsini verən mərkəz bu istiqamətdə dünyada nadir olan təşkilatlardandır. Bugün nüfuzlu beynəlxalq təşkilatlarda və elmi dairələrdə ölkəmizdə müxtəlif xalqların və konfesiyaların sülh şəraitində birgə yaşaması, Azərbaycan multikulturalizminin örnək model kimi öyrənilməsi, eləcə də Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin fəaliyyətinə maraq gündən günə artmaqdadır. Bugünkü verilişimizdə cari ilin son rübündə mərkəzin beynəlxalq arenadakı fəaliyyəti haqqında söhbət açacağıq. Rəvan Məlim, mərkəzin beynəlxalq təşkilatlardakı fəaliyyəti son dövrlərdə xüsusilə intensiv xarakter alıb. Ötən bir ay ərzində əvvəlcə Amerika Birləşmiş Ştatlarında BMT Baş Assambleyasının 77-ci sessiyası çərçivəsində mötəbər bir tədbirdə çıxış etdiniz. Daha sonra isə Utah ştatında simpoziumda ölkəmizi uğurla təmsil etdiniz. Təşəkkür edirəm. Bu BMT Baş Assambleyasının 77-ci sessiyası çərçivəsində milli və ya etnik, dil və dini azlıqların hüquqlarının müdafiəsi haqqında Beynəlxalq Konvensiyanın 30-cu il dönümü münasibəti ilə keçirilmiş beynəlxalq tədbirdə Azərbaycan hökumətini, Azərbaycan dövlətini məhz Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi təmsil etdi və bu çərçivədə kifayət qədər maraqlı faktlar bölüşüldü. Dinləyicilər tərəfindən də bu maraqla qarşılandı. Azərbaycanda etnik müxtəliflik, Azərbaycanda dil müxtəlifliyi, Azərbaycanda konfessional müxtəliflik və bu müxtəlifliyin qorunması istiqamətində dövlətin həyata keçirdiyi siyasət, Azərbaycanda multikulturalizmin dövlət siyasəti müstəvisindən qaldırılması, Azərbaycan məktəblərində, eləcə də Azərbaycanda mətbuatda, Azərbaycanda vətəndaş cəmiyyətində azsaylı xalqların geniş şəkildə təmsil olunması, bu istiqamətdə dövlətin həyata keçirdiyi addımlar, dövlətin həyata keçirdiyi dəstək və dövlətin ümumiyyətlə mədəni müxtəlifliyin qorunması, mədəni inteqrasiyanın uğurla həyata keçirməsi istiqamətində atdığı addımlar, mədəniyyətlər arası dinlər arası dialoqda Azərbaycan dövlətinin təşəbbüsləri, Azərbaycan prezidentinin təşəbbüsləri, yeni çağırışlar, yeni təhdidlər fonunda kifayət qədər maraq və rezonans doğururdu bu çıxışlar. Müxtəlif ölkələrin təcrübələri əlbəttə bölüşülürdü. Bu bizim üçün də maraqlı bir tədbir idi. Ona görə ki, biz özümüzü müqayisə apara bilirdik. Digər dövlətlərin atdığı addımlar, konstitusiyon islahatlar, qanunvericilik islahatları, eləcə də Azərbaycanla bunun müqayisəsini aparmaq da bizim üçün də çox maraqlı idi. Amma Azərbaycanın təcrübəsini demək olar ki, kifayət qədər ağır basır bütün tədbirlərdə. Çünki Azərbaycan dünyada bu günləri multikulturalizmin ünvanlarından biri kimi tanınır. Eyni zamanda bu cür platformalar xüsusilə imkan verir ki, Azərbaycanın multikulturalizm siyasəti həyata keçirməsinə baxmayaraq, işğaldan azad olunmuş ərazilərdə müharibədən sonra Azərbaycanın böyük bir mədəni irsinə qarşı, böyük bir tarixi dövrünə qarşı baş vermiş vandalizm, terror, mədəni soyqırım aqlarını dünya ictimaiyyətinin diqqətinə çatdıraq. Buradan həqiqətən də faktlarla göstərəndə ki, Azərbaycanda nə qədər məscid, nə qədər kilsə dağıdılıbdır, nə qədər saxtalaşdırılıbdır, bu siyasətin arxasında duran mahiyyət nədən ibarətdir və ümumiyyətlə bu günləri post-müharibə dövründəki olan milli zəmində və etnik zəmində baş verən yeni çağırışlarla bağlı Azərbaycana mesajlarının beynəlxalq platformalardan verilməsi və bunun düzgün şəkildə, dəqiq şəkildə çatdırılması kifayət qədər maraqlıdır. Çünki bu istiqamətdə kifayət qədər dezinformasiya həyata keçirilir. Yəni, Azərbaycanın post-müharibə dövründə qarşılaşa biləcəyi və yaxud da ki, beynəlxalq ictimaiyyət qarşısında erməni tərəfinin qaldırmaq istədiyi məsələlərin tutarlı cavabların verilməsi, misallarla cavabın verilməsi, islahatlarla cavabın verilməsi, bunu ən gözəl cənab prezident bütün platformalarda bunu vurğulayır. Bu cavabların verilməsi əlbəttə daha aydın Azərbaycanın mövqeyini daha dəqiq ortaya qoymuş olur. Əks halda kifayət qədər yalan xəbər, kifayət qədər dezinformasiya, kifayət qədər dünya ictimaiyyətini çaşdırma istiqamətində erməni tərəfi iş aparır. Rəhmə, Utah-da simpozium çərçivəsində bir çox görüşləriniz də oldu. Hətta onların birinin nəticəsi kimi artıq ilk dəfə olaraq Birləşmiş Ştatlarda Azərbaycan dili və multikulturalizmi də tədris olunacaq mərkəzin dəstəyi ilə. Həm Utah-dakı simpozium, həm də keçirdiyiniz görüşlər haqqında da bir qədər məlumat verərdiniz.
Utah ştatında baş veren sempozyum da kifayət qədər maraqlıydı. Ona görə ki, orada da 40'a yaxın ölkə iştirak ediyordu. 200'ün üzərində dünyanın tanınmış ekspertləri, bu istiqamətdə çalışan alimləri, akademik heyət və dini liderlər, eyni zamanda dövlət rəsmiləri də nazirlər səviyyəsində təmsil olunurdular müxtəlif ölkələrdən. İlk dəfə idi ki, Azərbaycana xüsusi bir panel ayrılmışdı və bu paneldə Azərbaycanda həyata keçirilən islahatlar, Azərbaycan multikulturalizm modeli, yenə də eyni zamanda hər bir halda Qarabağdakı baş verən vandalizm aktları, Azərbaycanın Qarabağla bağlı planlaşdırdığı siyasət, humanitar siyasət. Bu istiqamətdə dinləyicilər kifayət qədər məlumatlı və kifayət qədər ağır bir dinləyici kütləsi idi. Ona görə ki, müzakirələrdən sonra, çıxışlardan sonra kifayət qədər çox suallar verilməyə başladı. Və bu suallar hər biri müxtəlif, dəqiq nöqtələrə hədəflənmiş suallar idi. Amma Azərbaycanla bağlı belə bir panelin təşkil olunması bir daha Amerika elmi dairələrində də, universitetlərində də Azərbaycanın öyrənilməsi istiqamətində marağın bariz göstəricilərindən biri idi. Və bu görüşdən sonra biz Utah ştatının senatının sədri və eyni zamanda Salt Lake City şəhərinin icra başçısı, yəni meri ilə biz görüş keçirdik. Həmin görüşlərdə də təəssürat ondan ibarət idi ki, Azərbaycanla əməkdaşlıq, yəni ştatın əməkdaşlığı, eyni zamanda qarşılıqlı belə körpünün fikir mübadiləsinin, elmi mübadilənin həyata keçirilməsi qarşı tərəf üçün çox maraqlıdır. Və bu marağı onda da göstərdilər ki, həmin ştatın ən böyük universitetlərindən birində, xüsusilə humanitar elmlər bölməsində Azərbaycan dili, mədəniyyəti və multikulturalizmi adlı bir fən 2023-cü ilin qış semestrindən artıq tədris olunmağa başlayacaq və bu fənni Amerikalı bir alim tədris edəcəkdir və bu uzun müddət aparılan danışıqların nəticəsi idi ki, bu tədrisə mərkəz, multikulturalizm mərkəzi kifayət qədər dəstək göstərməyə planlaşdırır. Bu layihə bilirsiniz ki, 2015-ci ildə mərkəz tərəfindən həyata keçirilir. Artıq dünyanın 24-25 ölkəsində bu fən tədris olunur, amma Amerikada heç vaxt tədris olunmamışdı və bu ilk universitetdir ki, Amerikada tədrisə başlayır. Bu özü çox böyük nailiyyət ona görə ki, Azərbaycan dilinin, ki, dil bir xalqın əsas atributlarından biridir, onun mədəniyyətinin yayılmasının əsas göstəricilərindən biridir. Azərbaycan dilinin və Azərbaycan siyasətinin modelinin Amerikalı gənclərə tədris olunması, öyrədilməsi və gələcəkdə yetişən həmin gənclərin də Azərbaycanla dost olması, Azərbaycanla əməkdaşlıq etməsi bu ştatla Azərbaycan arasında çox qarşılıqlı, mühüm bir bağların formalaşması üçün gələcəyə atılmış bir addımdır, gələcəyə atılmış bir təməldir ki, çox vacibdir. İlin sonuna qədər bir çox beynəlxalq təşkilatlarla da əməkdaşlıq səviyyəsində görüşləriniz planlaşdırılır. Bəs bu görüşlərdən nə kimi nəticələr gözləmək olar? Mərkəzin fəaliyyəti daha çox xaricə hesablanıb və Azərbaycan modelini xaricə təqdim etməyə hesablanıbdır və Azərbaycanın özünü, Azərbaycanın cəmiyyətini, Azərbaycanın həm problemlərini, həm həqiqətlərini dünya ictimaiyyətinə müxtəlif təşkilatlara çatdırmaq üçün daha çox fokuslanıb və bunu fərqli metodlarla etməyə çalışıb. Cari izdə bu tədbirlərə qədər bizim Viyanada da böyük bir tədbirimiz keçirilmişdi, bildiyiniz qədərilə. Özü də Viyananın Hofburgda, yəni hökumət binasında keçirilmişdi. Orada da kifayət qədər maraqlı bir effektlər olmuşdu. Eyni zamanda Washingtonda böyük bir konferansın keçirilməyi planlaşdırılır. Həm Amerikanın iki universiteti də bu konferansa qoşulur, həm tərəfdaş kimi və bu konferansda da Amerikalı, Azərbaycanlı alimlərin birgə fikir mübadiləsi həyata keçiriləcəkdir. Mövzu tamamilə dinlər arası dialoq və harmoniyanın dayanıqlı və qlobal sülhün əldə olunmasında rolu, həm Amerika təcrübəsi, həm Azərbaycan təcrübəsi. Bilirsiniz ki, Azərbaycan mədəniyyətlər arası və dinlər arası dialoq və kifayət qədər aktivdir, təşəbbüskardır, nəinki iştirakçıdır, belə platformaları yaradan bir dövlətdir və bu platformalarda bir çox humanitar məsələlər öz həllini tapıbdır. Bu platformalar həm BMT tərəfindən, həm ATƏ tərəfindən, həm Avropa Şurası tərəfindən, Avropa Parlament tərəfindən kifayət qədər təqdir olunmuş platformalardır. Və Vaşinqtonda keçirilən tədbirin də mahiyyəti ondan ibarətdir ki, Azərbaycanın bu istiqamətdə təşəbbüslərini elmi müstəvidə çatdırmaq. Mərkəz eyni zamanda İndoneziyada təşkil olunan Böyük 20-lik sammitin dinlərarası dialoq forumunda da iştirak edəcəkdir. Burada da çox vacib görüşlər və çıxışlar nəzərdə tutulubdur. Və nəhayət ilin sonuna yaxın Parisdə böyük bir tədbirin, konferansın keçirilməsi planlaşdırılır. Yəni göründüyü kimi həm görüşlər, həm platformalar, həm konferanslar, həm tribunaların bunların sayı çox intensiv olmasına səbəb ondan ibarətdir ki, qlobal siyasət dəyişir.
intensivləşir, yeni reallıqlar formalaşır, yeni təhdidlər formalaşır və bu yeni təhdidlərə yeni çağırışlarla, yeni metodlarla cavab vermək və özümüzü təqdim etmək və özümüzü dəqiq ifadə etmək lazımdır. Mən demirəm ki, yalnızca multikulturalizm mərkəzinin xətti ilə bu işlər görünür. Əlbəttə ki, müxtəlif dövlət qurumları bu istiqamətdə daha intensiv, daha ölkə rəhbərinin dediyi kimi daha hücum siyasəti ilə artıq özümüzü müdafiə etməklə yox, daha hücum siyasətini özümüzü daha doğru tanıdara, daha düzgün metodlarla, xarici partnerlarla əməkdaşlığın uzun müddətli, doğru düzgün qurulması istiqaməti prioritetlərdən biri idi, biri kimi qalır və qalacaqdır da bu istiqamətdə fəaliyyət davam etdiriləcək. Azərbaycanın həyata keçirdiyi multikulturalizm siyasəti. Bu çərçivədə gerçəkləşən layihələr beynəlxalq tribunalarda səsləndirilir, təqdir olunur və model kimi qəbul edilir. Bu model daha da inkişaf etdiriləcək. Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin fəaliyyət istiqamətlərindən biri də budur. Azərbaycan multikulturalizm, tolerantlıq, xüsusən də mədəniyyətlərarası və dinlərarası dialoq vasitəsilə ayrı-seçkiliyin qarşısının alınmasına verdiyi töhfə ilə tanınır. Azərbaycan hesab edir ki, mədəniyyətlər arasında bağlar axtarmaq və körpülər qurmaqla paralel olaraq mədəni müxtəlifliyin təşviqi və qorunması, habelə irqçilik, irqayrı seçkilik, ksenofobiya və bununla bağlı dözümsüzlüklə mübarizədə, eləcə də bəşəriyyətin birləşməsində multikulturalizmin təşviqi mühüm rol oynaya bilər. Bu fikirlər Varşavada, ATƏT-in Polşa sədrliyinin təşkilatçılığı ilə keçirilən İnsan Ölçüsü üzrə konfransın 5-ci plenar sesiyasında vurğulanıb. Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin müşaviri Aytən Qəhrəmanın məruzəsində. Aytən xanım, bütövlükdə konfrans, eləcə də sizin iştirak etdiyiniz plenar sesiya hansı məqamlarla daha çox yadda qaldı? Tamamilə doğrudur. ATƏT-in Polşa təşkilatçılığı ilə İnsan Ölçüsü üzrə deməli sədrliyin konfransı Varşavada keçmişdi. Bildiyiniz kimi ATƏT-in deməli sədri hal-hazırda Polşadır. Ona görə Polşa Varşava bu konfransa ev sahibliyi elədi. 27 sentyabrdan 8 oktyabra kimi konfrans keçirdi. Konfransın 8 plenar sesiyası var idi və bu fərqli mövzulara həsr olunmuş sesiyalar idi və bu mövzuların içərisində tolerantlıq və ayrı seçkiliyə yol verilməməsi 2 sesiya keçirildi. Soruşacaqsınız, niyə 2 sesiya? Ona görə ki, maraq çoxdur, çıxışçılar çox idi və ümumiyyətlə hal-hazırda müasir dünyada və elə ATƏT-in regionunda deməli baş verən ksenofobiya, islamofobiya və digər negativ meyilləri fonunda bu tərzdə deməli konfranslar, dəyərli masalar, sesiyalar çox böyük əhəmiyyət kəsb edir. Və orada vurğuladıq ki, Azərbaycan həmişə hesab eləyirdi, məxs elə bu çətin zamanlardadır ki, millətlər arası, mədəniyyətlər arası, dinlər arası dialoqlar qurmaqla, bağlar axtarmaqla, körpülər qurmaqla bu negativ meyillərə qarşı mübarizə aparmaq olar. Və ən vacibi də odur ki, multikulturalizm və tolerantlığın təşviqi çox vacibdir. Elə bəşəriyyətin birləşməyində əsas rol oynayan elə bu amillərdir. Onu qeyd etdik ki, ATƏT bu negativ problemlərin, bu dözümsüzlüyün bütün formu və təzahürlərinə qarşı mübarizədə xüsusi bir rol oynamalıdır. Və ATƏT-in hal-hazırda bu rol oynamağa çox böyük və vacib imkanları var. Və beləliklə, deməli, bütün bu problemləri aradan götürmək üçün açar ATƏT-in özündədir. Çünki ATƏT-in üzv ölkələri elə beynəlxalq hüquqa, ATƏT-in özü qoyduğu prinsip və öhdəlikləri ciddi riayət etməlidirlər. Aytən xanım, sizin çıxış etdiyiniz 5-ci plenar sesiyada erməni tərəflə də bir dialoqunuz oldu. O sesiya və məruzənizə qədər danışardınız. Elədir. O suala cavab vermək üçün öncədən mən gərək formatdan sizə xəbər verim. Konfransın formatı imkan verir ki, hər ölkənin bir spikeri olur və bir neçə deməli vətəndaş cəmiyyətinin və qeyri-hökumət təşkilatlarının nümayəndələri. Maalesef elə oldu ki, mənim deməli həmin bu sesiyada tolerantlıq və ayrı seçkiliyə yol verilməməsi sesiyasında mən tək bir spiker oldum. Amma erməni tərəfdən deməli spiker və 5 üstəgəl 5 vətəndaş cəmiyyətinin nümayəndələri iştirak etdilər bu sesiyada. Elə oldu ki, mənim çıxışım 7-ci oldu, amma məndən öncə
deməli erməni qeyri-hökumət təşkilatının nümayəndəsi zala deməli daxil olaraq nitqini başlayaraq elə Azərbaycanın ünvanına çox qərəzli və əsassız iddialar səsləndirdi. O dəqiqə biz deməli öz çıxışımızı dəyişməli olduq. Niyə? Prioritetlər dəyişdi. Siz bilirsiniz ki, reqlament çox azdır, 3 dəqiqədir və o 3 dəqiqənin içərisində bütün sən halları gərək vurğulayasan. O zaman biz elə moderatora üzümüzü tutduq və dedik ki, bütün bu əsassız və qərəzli iddiaları biz rədd edirik. Azərbaycan elə bir ölkədir ki, beynəlxalq hüquq çərçivəsinə üzərinə götürən öhdəlikləri həmişə yerinə yetirir. Əksinə Ermənistan elə bir ölkədir ki, qol çəkilmiş sazişləri həyata keçirmir. Elə ATƏT-in özün prinsip və öhdəliklərini yerinə yetirmir və erməni hərbi qoşunları indiyə kimi öz cinayətlərini davam etdirməkdədirlər. Onu dedik və xatırlatdıq ki, ərazi iddialarla bərabər irqçilik motivlərlə dəstəklənən Ermənistanın təcavüzkar və işğalçı siyasətindən ən çox zərər çəkən ölkə elə Azərbaycan özüdür. Və Azərbaycan çox yaxşı dərk eləyir müxtəlif zəmində olan nifrəti, etnik və dini zəmində olan dözümsüzlüyü, irqi zəmində olan ayrı seçkiliyi və buna qarşı olaraq Azərbaycan həmişə tolerantlığın və multikulturalizmin təşviqini vacib bilir. Onu da xatırlatdıq ki, hal-hazırda hökumətin ən prioritet istiqamətlərdən biri elə 750 min öz doğma torpaqlarından etnik zəmində deməli, qovulan məcburi köçkünləri çox təhlükəsiz və layiqətli şəkildə doğma torpaqlarına qaytarmaqdır. Onu da vurğuladıq ki, heç bir mədəni tarixi abidə zədəsiz qalmayıb və heç bir müqəddəs ocaq deməli təhqirdən xilas olunmayıb. Onu da xüsusən vurğuladıq ki, Azərbaycan hal-hazırda bu irsin bərpası ilə məşğul olacaq və hökumət hesab eləyir ki, bütün orada olan irsin, məbədlərin, məscidlərin, kilsələrin, abidələrin onların dini və etnik mənsubiyyətindən asılı olmayaraq hər bir şey təmir olunacaq və hökumət tərəfindən qorunacaq. Onu da demək istəyirəm ki, bunlar hamısı arxada qalan elə bil ki, hadisələrdir. Biz həmişə gərək önə baxaq, gələcəyə baxaq. Biz bilirik ki, qarşı tərəfdə də sağlam düşüncəli insanlar var və biz birlikdə fikirləşirik ki, Cənubi Qafqazın inkişafı üçün sülh mütləq olmalıdır. Amma sülh də, barışıqlıq da o bir mədəniyyətin növüdür. Bir məqamı da diqqətinizə çatdırmaq istəyirəm. Bu yaxınlarda mən Lyublyanada konfransda oldum. Bu Lyublyana deməli konfransı müxtəlif cəmiyyətlərin inteqrasiyası üzrə Lyublyana qaydaların 10 illik yubiley konfransı idi. Lyublyana qaydaları elə bir qaydalardır ki, onlar 10 il bundan öncə işıq üzü görüblər. Amma 20 il ondan da öncə ATƏT-in milli azlıqlar üzrə ali komissarları tərəfindən, deməli onların təcrübəsinə dayanan bir praktik və normativ təlimatlardır. Gözəl bir konfrans keçdi, çıxışçılar da çox idi və o Lyublyana təlimatların deməli, fəsillərin içərisində 5-ci fəsil elə key policies. Key policies deməli, əsas siyasətlərdir və əsas siyasətlərdə yazılır ki, dövlətin öz vətəndaşlarının kim olduğunu deməli, müəyyən etmək hüququ var. Amma onlar, deməli, onlar mötəzədə kimi nəzərdə tuturlar? Vətəndaşları, təzə deməli, qəbul olunan vətəndaşları, o vətəndaşlar bu hüquqdan sui-istifadə etməməlidirlər və deməli, mehriban barışıqlığı və qonşuluğu pozmamalıdırlar. Və mənə elə gəlir ki, yaxın gələcəkdə biz elə bu dəyərlərə, əvvəlcə dediyimiz dəyərlərə və bu qaydalara əsaslanan bir sülhün şahidləri olacaq. Azərbaycanda əsrlər boyu formalaşan və bu gün də davam edən tolerantlıq mühiti, dövlətimizin əsas istiqamətlərindən biri olan multikulturalizm siyasəti, milli və dini qrupların fəaliyyətlərinə yaradılan şərait, habelə dövlət tərəfindən onlara göstərilən qayğı, bütövlükdə bu istiqamətdə həyata keçirilən islahatlar gələcək nəsillərdə tolerantlıq və multikultural düşüncənin formalaşması baxımından çox vacibdir. Bizim mövqeyimiz ondan ibarətdir ki, dünya ictimaiyyəti Azərbaycan reallıqları ilə bağlı məlumatları duysun və qəbul etsin. Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi yarandığı gündən bu istiqamətdə böyük səylə çalışır. Xüsusilə son dövrlərdə gerçəkləşən və nəzərdə tutulan beynəlxalq tədbirlər bu məqsədə xidmət edir.